Qaraxanıda qəribə bir addım atılıb. Qəbristanlıqda bir lövhə vurulub. Orada yazılanları görüb şoka düşməmək olmur. Artıq lövhədə yazılanlar barədə bunun nə dərəcədə qanuni olub olmaması və aidiyyatı qurumların məsələyə münasibəti əməkdaşımız Orxan Bədəlovun reportajında. İslam dininə görə bir adam dünyasını dəyişərsə, onun qısa bir zamanda basılması vacib əməllərdən sayılır. Bunun üçün də şəhər və qəsəbələrdən kənarda qəbristanlıqlar salınır ki, vəfat edənlər orada dəfn edilsin. Amma Yeni Suraxanı rayonu 14 iyun küçəsində yerləşən qəbristanlıqda gördüyümüz Yeni Suraxanıda qeydiyyatda olmayanlar dəfn olunmur yazısı bizdə təəccüb doğurdu. Bu zaman ortaya bir sual meydana gəlir. Bəs dünyadan köçən harda basdırılmalıdır? Yəni bunun üçün xüsusi qəbristanlıq mı olmalıdır? Məsələni aydınlaşdırmaq üçün məzarlıqda məsul şəxslərin axtarışına çıxdıq. Nə onları tapa bildi, nə də bir məlumat əldə etmək mümkün oldu. Məsələyə münasibət bildirən ilahiyyatçılar dedi ki, qəbristanlıq tərəfindən verilən bu qərar İslam'a heç də xoş olmayan bir haldır. İslam dininin baxışında bir insan dünyasını dəyişərsə, onun dəfnində mütləq qeydiyyat deyə bir şey buyurulmayıb. Yəni, sadəcə torpağa dəfn olunması və ona məxsus olan əməllər buyurulub. Bu qeydiyyat məsələsi dini baxışdan heç bir əsası yoxdur. Yəni, din buna normal qəbul eləmir. Çünki hər bir kəs insandır və hər kəs də bir gün dünyasını dəyişəcək. Bu baxımdan hamı üçün torpaq eyni olmalıdır. Biz də bu qəribə lövhənin nəyə xidmət etdiyini öyrənmək üçün Bakı Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, həmin qəbristanlıq İcra Hakimiyyətinin nəzarətində deyil. Biz də Suraxanı rayon İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan verilən məlumata görə həmin qəbristanlıq onların da nəzarətində deyil. Amma ilkin ehtimala görə bu yazının məqsədi ərazidə kənardan gətirilən cənazələrin dəfn edilməsinin qarşısını almaqdır deyə bildirdilər. Belə olan halda qəbristanlığın kimin nəzarətində olduğu və bu qaydaların kimin tərtib etdiyi naməlum olaraq qaldı.